İsrail hərbi hava qüvvələri ölkənin şimalındakı sərhədyanı bölgələrin atəşə tutulmasından sonra Hizbullahın Livandakı hərbi qanadının hədəflərinə yeni zərbələr endirib. Bu barədə ordunun mətbuat xidməti məlumat yayıb. Gün ərzində hərbçilər Livan tərəfdən İsrailin şimalına azı 7 mərmi atıb. Bunun ardınca İsrail hərbi qüvvələrinin qırıcıları Livanın cənubundakı Almay Şahab kəndi ərazisindəki Hizbullahın hərbi obyektinə və Kfar Şuba yüksəkliyində bir neçə atəş nöqtəsinə və bir sıra obyektlərə zərbələr endirib deyə ordudan verilən məlumatda qeyd olunur.